2 sot yarımın içində 3 otaq plus 1 otağı da həyətində kirayəsi olan qəşəng 3 otaqlı tam təmirli evimiz çıxıb satışa. O 1 otaqlı evlə bütövlükdə 4 otaqlıdır. O ev də tam təmirlidir, bu 3 otaqlı da tam təmirlidir. Bu imkan versə daxilciyik Allah qoysa. Gördüyünüz kimi evimizin həyətyanı sahəsi, həyətinə rahat bir şəkildə 2 maşın daxil olur. Naves hissəsi, 5 tonluq su çəni həyətində zapas. Evimizdə isitmə sistemi kombidir. Super təmirli 3 otaqlı evdir. Evimizin yerləşmə yeri Hövsan, deməli Ağdam marketin arxası. Keçək evimizin içi ilə tanış olaq. Hörmətli izləyicilərimiz, evimizə daxil olduğumuz zaman geniş koridor sistemi, mətbəx istifoldur. Solda hamam tualetimiz yerləşir. Deməli, sağda xamlarımızın nəzərinə çox geniş mətbəximizin pəncərəsi özəlliklə baxır. Bahalı mətbəx mebeli. Kommunallardan hər biri var. Qaz, su, işıq daimidir. İstinmə sistemi evimizdə kombidir. Evimiz günü bugünkü gündə heç bir xərc tələb eləmir. Bura evimizin geniş zal hissəsi. Evimiz bütövlükdə rahat 90 kvadratdır. Həyətində də bir otaq, atdelli kirayəsi də var. Ona da rahat 200-250 manat kirayə vermək olar. Deməli, burada bir otağımız yerləşir qəşəng. Bir daha buradan evimiz tam təmirlidir. Qiyməti 88.000 manatdır. Real müştəri ilə yerində də danışıb razılaşmaq olar Allah qoysa. Uşaq otağını təqdim edirəm sizə. Mənim hörmətli izləyicilərimiz burada yerləşir. Uşaq otağı. Qiyməti 88.000 manat. İndi mənim danışığımın ardıca həyətdə olan bir otaqlı evin təqdimatıdır. Gördüyümüz kimi evimizin giriş çıxışı atdellidir. Böyle daxil olduğumuz zaman burada koridor sistemi, xudmani mətbəx düzəltmək olar burada. Oradan da deməli özəlliklə çıxışdır. Plus burada hamam tualeti təmirli formada. Burada da belə bir otağımız yerləşir. Bütövlükdə 88.000 manata müştəriyə təklif olunur. Real müştərinin Allahın izni ilə yerindəcə danışıb razılaşmaq olar. Yerləşmə yeri bir daha bura Hövsan, Ağdam marketin arxası, yəni Xəyallar adasına gedən yolun sağ tərəfində. 212 nömrə marşrut xətti düz evimizin yanından keçir. Yəni yaxşı variantdır. Əlaqə nömrəsi səhifənin əvvəlində qeyd olunubdur. Bizlər üçün minnətdarıq. Allah'a əmanət olun. Sağ olun.